Ben bildiğiniz gibi ses verme prosesinde Xankəndidə'de iştirak etmiştim. Ben Azerbaycan'ın istenilen yerinde ses verebilirdim. Ancak hesap ettim ki Xankəndidə'de ses vermeyim daha düzgün olar. Məhz Xankəndidə'de hələ 80-ci illərin sonlarında xalqımıza qarşı qanlı cinayətlər başlamışdır. Məhz Xankəndidə səs verdiyim binada xalqımıza qarşı soyqırımı planlaşdırılırdı və oradan idarə olunurdu. Məhz səs verdiyim binanın önündə meydanda erməni millətçiləri və ondan sonra Ermənistan dövləti bizə qarşı ərazi iddialarını irəli sürmüşdü. Məhz o binada Qarabağı Azərbaycandan ayırmaq üçün hələ Sovet dövründə xüsusi komitə yerləşdirilmişdi. Və o komitənin əsas məqsədi Qarabağı Azərbaycandan ayırmaq idi, bunu hər kəs bilir. Ona görə məhz orada 30 il bizim tarixi yerimizi Pənah Ali Xan tərəfindən salınan bu məkanı qanunsuz zəbt edən şeytanlar məhz orada da öz sükutunu özləri təsdiq etmişdilər. Təbii ki, məcburən. Və orada verdiyim səs, o kutuya attığım bülütin sadəcə olaraq bülütin deyil. Bu, erməni separatçılarının tabutuna vurulan son mismarı.